Para. Ha? Ara parası. Kastı kana ya. Sağılmak isteyelim ya. Yemliyorsunuz. Sen özün sağılmağın yakışılık. Sen sağılacaksın. Yakışık ki bunu özün istiyorsan. Ha dayı. Sağılmak istiyorum. Hafiz. Bana bak. Senin gibi sadık insan hayatta görmemişim. Sen isteyerdin Ferdi seni bile görsün. Hı? Ya. Onu da sağlık kaydarsın. Hı? Yaşı. Nazlı. Sen bir isti çay getir. Yaşı. Yaşı. Zoğalı. Getir. Ha? Kulak az. Biz de bunu burada yam yaşta yalayamazından bak. Geyinsin geçsin. Dayı yaşı. Bugün kalımda. Bugün yatmak istiyorum burada. Ha. Yaşı oğlum. Kalk. Öz evimizde kal. Sabah bir yerde gelir. Yaşı. Ben özüm ararım seni. Sabah. Sabah. Onda bugün burada yatarım. Burada yatarsın. Harada istesen öz evimizde de. Harada istesen yatarsın. Yaşı. Yatar. Soruşmursan ki Ferhat neler oldu. Şahidi geri götürdü. Ha. Aynı el eledi ki şikayeti geri götürmeye mecbur olur. Aslında Gəray'ın elə hayatının esas adamları olardı da. Yani fikirləşirəm ki mən onun için kimim, heç kim. Həmişə problemler olub. Adəmin, dayının, Fərdənin, Hafizin. Həmişə doların dalıca kaçıb. Aslında elə də olmalıdır da. Çünki ailəsi onlar olub. Hı? Esas dostlar ol. Baba, sen niye böyle danışırsın ha? İstəyirəm də ana. İstədim onu hayatımın mərkəzinə çevirim. Ama gördüm ki yox. Alınmadı, olmadı. Ben onu ancaq bədliyi götürürüm. Bircə uşağını da qoruyub saxlaya bilmədim. Nə gəldisə mənə görə gəldi başına. Yani böyle sevgi olar. Yox olmaz. Yox. Sen səhv düşünürsən bala. Çox səhv düşünürsən. Mən də əvvəllər başqa cür başa düşürdüm. Amma sonradan gördüm ki Gəray səni həqiqətən sevir bala. Onun üçün ilk növbədə sənsən. Sən görmədin Gəray nə qədər sənə görə əziyyət çəkdi. Hı? Nə qədər əzablar çəkdi. Tək sənə yaxşı olsun. Tək sən düzələsin. Hə bala? Ben Ferhat'ın kızını 2 dəqiqə hesapladım. Ha. Ama ne sirdirse. Kime haber gönderirimse, kime müraciət edirimse. Adem'in bacısını tapa bilmirəm. Zahrab tapardı. Ama ölkədə deyil, izi tozu qalmayıb heç. Rasim... Yox. Deməli belə. Bu 6 ayın ərzində Adəm çıxana qədər Səhranı mütləq tapacağım. Mütləq. Taç.
Bəs bütün insanlar qohumdursa, niyə yeryüzündə bu qədər nifrət var? Niyə bu qədər kin-küdurət var? Yox, əgər ata-ana öz balasını ata bilirsə, öz belindən gələn övladını atmaq olursa, onda torpaqdan gələn qohumluğu da göz ardı etmək olar. Mən də az çox ömür sürmüşüm. 70-ə yaxın yaşım var. Çox şeylər görmüşüm. Hər xasiyyətdə insana rast gəlmişim. Həyat məni çox da təəccübləndirmiş. Bacardıqca insanları anlamağa çalışmışam. Amma öz övladını atan ata-anaları heç vaxt başa düşmüşüm. Qəbul edə bilmirəm. Yenə də əgər insan balasını imkansızlıqdan atırsa, onlar da başa düşmək olar. Amma hər bir imkanı yerində olub övladını atanlara ar olsun. Axı bu uşaqların hər biri bir dünyadır. Necə verirsiniz onlara? Hələ körpəykən onların dünyasını dağıdırsınız. Axı bu uşaqların da göz yaşları, hissləri sizinkilə eynidir. Bu uşaqlar böyüyüb dəmir kimi möhkəm olurlar. Həyat bərkidir onları. Amma bu möhkəmliyin, dözümlülüyün arxasında ağrılı bir ürəyə sahibdirlər. Onların ağrısı ağaca bənzəyir. Kökü dərindədir. Amma nə qədər ki, belə uşaqlar var, mən də varam. Süleyman dayılar da çox olacaq. Heydər kərlər necə deyib öz son nəfəsində yetimləri. Bir daha yetimləri sizə tapşırırım. Deməli, bu bizim boynumuzun borcudur. İndi mənim balalarım bir-birindən ayrı düşür. Gedirəm. Birini gətirin deyə. Bacardım, gördüm, dedim sənə bacaracaqsan. Şükür. Yeriyirəm. Ey, sən. Mən yeriyirəm. Hər şey
her şeyi sıfırdan başlayacaksın. Yeni hayat başlayacak. Yok, bir yerde başlayacak. Her şeyi aklına kal. Her şey yendim işte her şey. Hiçbir şey. Gel. Bu saç size çok güzel yaraştı ha hanım? Ha süperdi süper maşallah olsun. Çok sağ olun, ellerinize sağ olun. Sağ olun, değmez yine gelin. Çok sağ olun, oldu. Buyurun, sağ olun. Sağ salamın gelin, yakışıyor. Çay istersen bana. Yok, bayağı içmişim. Nata ile danıştın, kaydı mı alacaksın? Dörbet kaydardı. Yer. Bu kadar harç dökübler, sence yerimez. Ben öyle başa düşürüm ki her yer. Tek yer olsun. Olsun da olsun. Yazıqdı. Dirəm, bundan sonra ona yaxşı rəftar eləyək də. Ay, oğlum, biz neyləmişik ki? İşimizlə məşğul olmuşuq da. Özün bilirsən də neyləmişik. Düz deyək. Amma o qaldı da, o keçmişdə qaldı da. Sən özün mənim xəsiyyətimi yaxşı bilirsən ki. Mən heç vaxt heç kimin pisliyini istəmərəm. Heç kimi mərdim azarçılıq eləmərəm. İndi öz aramızda Natanın da haqqı çoxdur da üstümüzdə də. Düzdürmürə. İnşallah ki Allah köməyi olar. Tezliklə yer yer, ayaq açar. Allahın köməkli ilə iş başına qayıdar. İnşallah. Yoxsa ya. Mənə baxı. Bəs sən bugün həkimə gelməyəcəydin? Ay, yadıma düşdü yəni. Elə qorxuram. Gitməliyəm ya, amma birdən... Həm? Birdən deyərlər, birdən uşağın olmayacaq. Başa düşünəlim. O nə fikirlərdir sən beynivə gətirirsən? Niyə olmasın ki? Olacaq inşallah. Sən ümidi və Allahdan kəsmə. Malicəvi davam elə bana. Görələ nərər olacaq, hər şey yaxşı olacaq bana. Deyirsənsə deməli olacaq da. Tez ol, tez ol. Dur, hazırlaş. Qadın baxımlı olmalıdır. Bu nədir? Sən gəlir həmişə özünə baxasan ki, əhval ruhiyyəndə yaxşı olsun. Hə, dur, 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 dur. Dur özünə bir, özünə gözünə əl gəzdir gəlin, tez ol. Ali, dayı necəsin? Yaxşıyam, sən necəsən? Sağ ol, yaxşıyam. Dayı, nə oldu? Gedə bildin? Hə, gedirəm, narahat ol. Heyf, mən işdən çıxa bilmədim, yoxsa mən də gələrdim sənə. Lazım olsaydı, deyərdim sən də gəl. Sən işində ol. Oldu, dayı. Bunu da mən xəbərsiz görmə, dayı. Onsuz da axşam hamımız bir yerdə olacaq. Oldu, hələlik. Mən gəzirəm. Görürsən, gəzirəm. Bir neçə ay bundan əvvəl içmədim yox idi. Bu bir möcüzədir. Görmək istəyirdim, yaşamaq istəmirdim. Amma indi gəzirəm. Gördün, inanmırdın mənə. Gördün ki, alın. Dedim ki, sən bacarırsan. Şükür, bir möcüzədir. İnanmağım belə görmürüm, mən yaşayıram. Həyat gözəldir. Sən də çox gözəlsən. Sən də gözəlsin, canım mən. Həmişə ayaq üstə. Həmişə ayaq üstə. Həyir ki, Səlimlə Nazlı yoxdular. Düzdür, Səlimin burada olmağını o qədər də istəmirəm. Uzaq olsa yaxşıdır burdan, amma bu gün burada bizimlə bir yerdə olsaydılar çox sevinərdim. Bir yerdə oturardıq. Süfrə arxasında. Sən nəzə hazırlayardın? Çay içərdik. Kəşki burada olardılar. Mən də onlar üçün darıxmışam. Mən də darıxmışam. Yox. İnşallah gələnlər görüşərik, bir yerdə danışarıq. İnşallah. Çox yaxşı, çox gözəl. Bugün çox qeyd edirəm. Mütləq qeyd edirəm bugünü. Mütləq qeyd edirəm. Hər şey üçün çox sağ ol. Mən. Yaxşı ki yanımdasın.
Ben sadece borcumu yerine getirdim. Borcumdan artık hiç nelememişim. Senin bana olan inceliğin bitip gittiğine göre ancak çok sevinirim ve selam. Bana o kifayet edilir. Gel. Aşkı yanımdasın. Hemşe böyle olacak. Gel. Kesirim. Bundan sonra bütün kara günler kaldı arkada. Bundan sonra ancak güzellikler olacak. Hemşe ayak üstü. Çok mübarek edemlerin. Hoş gelmişsin. Kesirim. Gel içeri. Zami. Hemşe azaklıkta. Çok sağ ol eminim, sağ ol. Niye koymadın gelme hep sana götürüm? Lazımdı, özüm istemedim, hele buraya yakışırdı. Necde sen özüme necde istiyorsun? Özümü... Bir köpeneği kutuda saklayarsan iller boyu, sonra onu bırakarsan... ...güllü çiçeğli bahçeye... ...o nece olur, bak şimdi ben de öyle yap. Gedey. Gedey. Ben sürüm ya sen sür. Yok sen sür. Sağ ol, sen necə, sen yenə gecikmişsən. Haa, gecikirəm, mən gedinmədim. Xəstələrin səni gözləyir. Sonra danışarıq deyir. Gel, gel. Salam, gəlmiyorlar? Bəli, bəli, buyurun, buyurun, geçin. Buyurun, eşdirəm sizi. Gəlin belə deyək, növbədə həmişə xanımlar birinci danışır. İstəyirsinizsə birinci siz başlayın. Həkim, biz bir neçə vaxt ki artıq evliyik. Əvvəllər münasibətimiz daha yaxşı idi. Bir-birimizə daha çox vaxt ayırırdıq. Bir müddət, bir zaman keçdikdən sonra yəni münasibətlərimiz alınmır. Əvvəlki kimi deyil münasibətlərimiz. Fikirləşdik ki, yəni hamıda belə olur. Amma deyəsən, bizim aramızda sevgi azalır. Yəni əvvəlki kimi deyil. Başa düşürəm sizi. Gəlin belə eləyək. Yerleştirmişim evi. Ama hiç ne değişmeyeyim daha. Sıfıra değişim.
Onu demirəmi də. Qoxu. Elə şeylər var ki, heç vaxt dəyişməz. Edadır. Bu da bizim evimiz. Bəzi şeylər dəyişmir. Süfrəni dəyişmişəm. Güvənəyim dəyişir. Əda. Yaraşır. Dayı. Çox incitdim ha sizi. Ya dayı bilirəm. Amma dayı, yaxşı olacağım ya dayı. Yaxşı olacağım. Dayı, və Adəm, Adəmdən nə xəbər? Mən bilən axı indiyə qədər çıxmalıydı o. Hə? Burada olanlara oğlum, mən özüm sənə demirdim əslində. Dayı, mən sağalmışam Eda. Görəm oğlum, artıq sən sağalmışsın. Burada yalanları başımız yaman qarışıq oldu. Adəm içəridə biraz gərginliyi türmədə elədi. Dava elədi. Ona görə 2 ay işini artırdılar. Amma bu yaxında çıxacaq. Narahat ol. O, niyə eləsin ki, dayı? Adəm içimizdən ağıllı adam idi. Nə oldu ki ona birdən-birə? Tanımırsan o. Onun içində qəzəbli bir aslan yatır. Oyatdılar o aslanı. Bilirəm, dayı, bilirəm. İndi Adəm sən görən Adəm deyil. Getmişdim yanına. Gözlərində o qəzəbi, nifrəti gördüm. Amma darıqma, yola çıxsın. Süleyman dayında dəyişib. Mən bilirəm sizinlə necə danışacaq. Dayı. Bəs Fəridə? Fəridə bildiyin kimidir. Sağ olsun bir xeyriyyəçi var. O kömək eləyir. Ümid var ki, yaxşı olacaq. Gözləməliyik. Nəsə odur ki, nəfəs alır. Şükür sana. Şükür sana. Bəlalə dayı. Şükür olsun. Əmsinin yanında. Gedmişdim yanına. Sizi soruşur. Deyir, mən siz toy eləməyəsiz. Demişəm, yox. Hafiz də, Fəridə də sənə çox istəyir. Adəmi soruşur. Dəniz havası yaman düşün ona. Biraz müalicəsi davam eləməlidir. İmkan düşən kimi gənə gedəcəm yanına. Yaxşı da. Gərayanı da. O ki, buralarda olardı. Gəray işə düzəlir. Adəmin işlədiyi restoran yadındadır. Hə. Orada mühafizəçidir. Əvvəlki işin. Yaxşı. Dayı, dayı. O yer Fərhadın deyildi ki. Fərhad nəyə var satdı, getdi buradan. İndi oranı başqa adam işlədir. Gərayda onun yanında. Nə yaxşı. Dayı, Nazdan da xəbər. Yaxşıdır oğlum, Moskvadadır. Gelib dərslərinin dalıcın, təhsil alır. Adəmin biraz işi uzandı, o da gəlmə. Əlaqəmiz var, hər şey yaxşıdır.
Daha ben daha istemiyorum biz birbirimizden ayrıca şey. İsteyeceğim yine de bak nice hemşe bir yerde olmuşuz. Hemşe yine bak yine bir yerde olak. Artık bir yerde değil. Evvelki kim olalım. Yaxşı. Ben durum sana bir evvelki kimi çay demliyim. Ama samavar olar gelen lazım. Yaxşı. Kömür edeyim dayı. Buranı götürmüşsün ha? Ha. Necdet, hoşuna gelir. Geçin, yapışın. Açıq elimizde biraz pul kaldı. Dedim buranı götürmü. Bildim ki beğeneceksin. Yaxşı eləmişsin. Geray. Yaxşı. Buyurun. Hoş gelmişsiniz. Geray bizim muhafizədə işləyir. Zamin. Məkanın sahibi. Şad olun. Çok sağ olun. Her şey kaydasında da. Ver ver. Beləsində. Beləsində. Sağ olun. 2 tane çay verin bize. Bana şöyle özü neydi sen? Ben... Yaxşı. Şükür Allah. Hadi. Başa düşürəm sənə. Çətin illər keçirdin. Ama yine de hamısı geride kaldı. Düzelər. Keçdi getdi. İnsanın öz yaxınlarına zərb almaq çox incidir. Başa düşürəm sənə. Biraz yavaş ol da. İndirəm çətinliyi də keçirmisən. Bəlkə bir də psixologiya mı gedir? Lazımdır, hər şey yaxşıdır. Yaxşı alaram. Yaxşı. Yoruqam hemen. Dur gedə. Qulaq asmadın da mənə. Ayaq maşına dedim gedə. Mən özüm istedim bura gəlim, deməz başım qarışsın, həm də dedim baxım görüm nə obyekt götürmüşsən. Zan, mən sən kimi güclü insan görməmişim. Həmişə belə olur. Sağ ol. Dur gedək. Harada gelsin Leyla?
bırak məni. Niyə cəncələmə cavab verim sənə? Nə istəyirsən, əmənə? Mən səndən danışmaq istəmirəm. Sən istəyirəm də, bilmirsən? Mən səni istəmirəm də, başa düşdə sən mənim patientim idin, bitdi də. Sən hələ məni sağaltmamsan axı. Bax. Də gözlə, sən hələ məni sağaltmamsan axı. Ölürəm də sənin dərdinə başa düşmürsən sən, hə? Bax, məni buraxmasın, sənə çirkis olacaq. Mən də qorxu gəlmədən, gəl ki də həmənlə, gəl. Gəl. Mən sənə içəri getmək istəmirəm. Gəl mənlə, gəl də. Dedim ki, sənə içəri getmək istəmirəm. Pəncəmi gətir çıxar gedək. Hamı yaxşısan? Baş ehtiyatlı ol. Durun qucaqlar. Ha? Baş sponsor Femina Xəzdər Qaleriyası.